Kanal 13 internet televiziyası WhatsApp ünvanına növbəti vətəndaş şikayəti daxil olub. Məsələ ilə bağlı qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Dövlətim dövsən, dövlətimin içisi dövsən, mən Qarabağ əlliyəm. Yaxşı eləmsən, gedir. Yaxşı, sən bu nə çırırsan, yaxşı eləmsən nədir? Ona görə elmi farid torpam, səni kimlərə gedib. Mən verməm, mən vermişəm. Gəl bura yönlə, hara çürüb gedirsən? Hanı buranın içisi? Spirti yoxlayan hanı? Hanı? Hanı həkim? Qay gətirib, gətir, mən şuamı yoxladırım. Hanı, çağır gəlsin bura. Mən niyə çağırmalıyım? Çağırdı içi hanı, niyə yoxdur iş yerində? Niyə yoxdur? Bura müdür kimdir? Dijurnusan? Dijurnunu çağırın görün bura. Hanı dijurnu? Cavab ver də, kimdir dijurnu? Çığım dedə, kimdir dijurnu çıxdı? Vur əlimə telefonu qır, mənə hədə gəlirsən telefonu qıracaq. Hüququmdur mənim. Sən, mənə nə hüququm var? Sən kimdir bura, dijurnusu kim? Dijurnusu kimdir? Sən də ölsən ki? Yox, mən deyiləm. Kimdir dijurnu? Çağırın, kimdir cavab deyək? Dijurnu həkim kimdir burada? Cavab deyək şəxs. Kimdir burada? Gələcək. Hanı? Biraz tez gəlsin, mən... Çağırışa gedib, xəstə... Çağırışa gedib, bunun spirtini yoxlayım. Xəstə üstünə... Bəlkəm qaya gətirib, yoxlayın. Ay kişi... Ay kişi, hanı, hanı buranın həkimi? Hanı bu, hansı ölkədir? Hansı dövlətdir? Bu prezidentimizi niyə bugünə qoşsun? Niyə xalqı qaldırsınız prezidentin üstünə? Niyə bu kişi gelirsiniz? Ay, mən Qarabağ əlliyəm. Səni kimisindən götər, canımı qoymuşam. Qutardım, yox, qutarmamışam. Çağırın gəlsin bura. Öz başınasınız. Bu dövlətin yəsi yoxdur. Hanı həkim, niyə yerində yoxdur? Niyə yoxdur? Hanı buranın dijurnusu? Hanı? Nə öz başınazlıqdır? Get hara, getsən Qarabağ sənin kimlər? Mənim kimlərim, verəndə görmüsən? Subutum var? Sən mənə necə Qarabağ? Hanı? Mən sənə təqdim, qoyunu, çoba nə deməlidir? Həkimsən deyirəm Qarabağ əlli. Sən nə deyirsən? Nağarım, hə? Yaxşı eləyirsən. Mən də deyirəm ki, o şəmə... Sən deməlidir olsan, çoban olmağa o cavab verə bilər. Çünki çoban o sözü mən demərəm. Mən hər iki kimi tap gətməliyim bura. Tapmazsan, hanı üçün? Mənim üçün deyirəm. Hanı buranın müdürü? Yox, heç bir qəza yoxdur. Maşınım fəhlədir, maşın bir önündə darif qayın mənim maşınımı oğruf götürür. Qayın ilə gəlin, niyə? Qayın ilə gəlif dəyəndə bunu zorla, qayıya sən deyirəm, qayı da heç nazadır. Səni yoxluyurlar, həkim gəl səni yoxladı. Həmin həkimi, dəqiq yox, onu, mən onu yoxladım. Anı həkim. Sən istəyirik ki, onun nömrəsini istəyirik, niyə verir? Nömrəsini verir. Ay, nömrəsini nə bilmək var? Həkim yoldaşı nömrəsi yoxdur. Ay, nə olsun, kimdir? Həkim, onun spirtliliyini yoxlamaq istəyirəm. Valideyniyəm. Get polislə gələsən. Polislə yox, mən gətirmişəm uşağımı yoxlatmaq. Ha? Polis. Siz niyə yoxlamaq? Ona 12% spirt qoysunuz. Get polis. 12% spirt qoysunuz ona. Get polislə yoxlayacaqlar. Bu dayan, maşın sürməyən adam nətər tutur gəlir. Mənim polis sağlayıb 12%. Ay, mən polisəm yox. Ay, gəl, mən deyirəm bu uşağımın sadəsinə, sadə demirəm. Mənim uşağımın 0% spirt var. Get polislə gəl, qurtardı. Deyirsən demirsən işkili yazılıb. Sənin hüququnda şikayət eləmək onlar. Elə deyil. Yə, sən nəçisən? Bildiyimi, bizə buranın işçisiyəm məndə. İşçisisən? Gətir, yoxla. Sənin hüququndur da onun haqqı şikayət eləmək. Yoxla, işçisən, nə işçisən, nə işə bağırdın burada? Hüququndur. Nə işə bağırdın? Yox, nə işə bağırdın, niyə yoxşurma? Mənim niyə yoxdur? Dövlət idarəsi yoxdur, yoxdur. Ay, mən şəxsi vətəndaşım, telefonda bir ixtiyar. İxtiyarın yoxdur, səndə iş danışmaq ixtiyarın yoxdur. Niyə bilmirəm? Ha? Mən qanun biləndə işdən yox idim. Hanı həkim gəlsin, yoxlasın, mal subut elədi. Gəlsin də mən 12% göstərsinlər də. Göstərsin də. Harda işkici? Mənim maşınım dayanaqlı, sürməyə. Vermişəm, mən səhər prokuratura deyəm, 102-yə də vermişəm, gəl. Gəlsin. Ay, qaqa, gəl həkim hanı onu yoxlayan həkim gəlsin, o kağıdı çıxarsın, versin. Gəlsin, polizə yox, kağıdı çıxarsın, versin. Ay, sən niyə tap güzəli, mən hardan bilim o polisi? Sən kimsən, adın vətəndaş. Nəçisən? Dejurnə həkimə. Dejurnə həkim, çağır, mən bu uşağı gətirmişəm, işgilidim. Onu mən faizim, valideynim, yoxlatmaq istəyirəm. Gətir, yoxlamam. Ay, müdür o gəl, kişi. Müdür. Ay, müdür, ay, müdür öz başına dur. Gəl, yoxlayın. Gəlin, yoxlayın. Tez gəlin. Dövlətin darəsi yoxlayın. Mən görüm uşağım çox içib, az içib. Gəlin, bana faizini deyin. Gəlin. Gəlin, burada var nəsə səhər bir zat? Cavab verən olacaq, yoxsa yox? Hı? Ay, dücün həkim, gəl. Mən uşağımı yoxlatmaq istəyirəm. Gəl, yoxla. Ay, dövlətin yoxdur. Nətər oldu, qaya gəlində dövlət tapırsınız. Aparat tapırsınız. Hanı o yoxlayan? Hanı? Gəlin. Şöbədə zəng gəlin, gəlsin. Gəlsin, yoxlasın. Mən uşağımın bu spirtliliyini yoxlamaq istəyirəm. Gəlin də, adını soyadınızı deyin, düzünə həkim.
Qardaş, düzünüz, dövlətin idarəsidir, yaxşı eləyirəm. Qardaş, gəlin mənim uşağımı spirtliliyini yoxlayın. Gəlin, 12% görüm o hanım. Müdür desin yoxlayın. Müdür deyir ki, mənim boynum yoxundur, eləmirəm. Neyiniyim? Gəlin, yoxlayın. Gəlin. Gəlin yoxlayın. Mənim maşınımı yenə saxlayıb. Bu maşın sürü adına deyil, bir şey deyil. Sənədi yoxlamamış mənim maşınımı. Qayıq reketdir nədir mənim maşınımı. Yoldan bir fəhlən tutur, gətir ki, sənin maşını bu sürüb. İspirtlidir. Kimdir qayıq dayanmış maşını gətirə bura? Mənim özümü tutub ispirtlidir. Hanı buranın həkimi? Qayının bir sənədi olur sizin əlinizdə ki, o maşının yəsi mənim ya kimdir? Ha? Qanun bir sənədi var, o maşının sənədi olduğu. Məni görmüsünüz? Ha, ki, nə demək istəyirsən? Demək istəyirəm ki, cənab. Məlis gəlir ki, iş məmi sənə laf yapışır. Gəlin, bunu faydını. İşini sən yoxlayacaqlar. Gəlin, yoxlayın. Faydı. Davaya gəldin, sağ ol. Davaya gəlin, bunu yoxlayın. Mənim ispirtliyimi yoxlayın. Ayaq, halo. İspirtlidir, deyir mənim ispirtliyim, faizimi yoxlayın. Vətəndaşam. Yoxlayın, gəlin, yoxlayacaq. Hörmətli müdür. Niyə için yerində yoxdur? 24 saat nədir? Qardaş, mənim hüququmdur, vətəndaşsam. Dövlətdən maaş alırsın, dövlətin büdcəsindən pul alırsınız. Dövlət sizə pul verir. Ama sən işgirizdən deyəsən. Ha? Dövlətə mən vergi verirəm, Qarabağ əlliyə. Nə olsun Qarabağ əlliyə? Sən öldürəksən bizi. Ayso, demək istəyirsən, gəlim çıxın boynuna. Ha, demək istəyirsən, çamxın boynuna. Ha, sən niyə döyürəm? Yaxşı eləm, deyirəm, mənim vətəndaşım, hüququm var. Gəlin, mənim yoxluyum, hüququm var. Yoxlayacaqla. Hava, gəl yoxla. Çağır, çağır, buranın müdürsən, hanı sən içsin? Dövlətin pulunu nə yersiniz, hanı içsiniz? Yersiniz, gəlin. İşimlə məşğul ol. İşimlə səhər bu YouTube-da görüşəcək. Sərxoşdur, sərxoşdur. Mənə dediniz ki, nağarım ki, Qarabağ bu əlisən, onu da sağa göstərəcək. Deyirəm. Necəd? Hanı buranın həkimi? Hanı xanım buranın bağışlayınızı? Kim idi buranın polis? Salam mülük. Salam mülük. Kamerə yoxdur, hüququm da qardaş, dövlətim. Burada bir həkim tapıram ki, mənim valideyn bu şahımı da dəyilətdirəm. Bunu dağıdır bu oğlan. Dağıdır deyəndə. Götürün, aparın bunu polisə, bir də yoxlayın. Bir də gəlin burada yoxlansın. Bunu aparın polisə. Polisə burada bayaq yoxlanılır. Burada yoxlansın. Gedin polisə. Yoxlansın. Dövlətin nümayəndəsi ilə yoxlayacaq. Yoxlansın qardaş. Gedin sən, ged ora. Yox, burada. Burada yoxlanılır, burada da yoxlanılır. Bu adamsa niyə qorxursan? Yox, burada yoxlanılır. Bayaq burada yoxlanılır. Niyə qorxursan? Yox. Kamerana mənim mənim kamera şəxsi telefonumdur qardaş. Bu mənim ixtiyarımdır. Siz post patrolsunuz. Bəli. Siz kimsiniz qardaş? Bunu mənim maşınımı yolun qırağından dayanmış maşını niyə gətiriblər? Mən Qarabağ əlliyəm. Mənim maşınım necədir? Qaylar mən yolda əl eləmişəm Hyundai maşına. Böyrümlə, mənim Ford maşınım içində yüklü. Mənim maşınımı niyə aparıblar? Maşını, uşağı saxlamışam, gəlmişəm mağazına. Bu yolda fəhlədir, indi düşüb, cavan uşaqdır bir nəsə içib. Maşında kim olub? Çağırıb bunu, deyə gətiriblər. Gəlin, yoxlayın, bunu görüm, 12% spirti var. Ay millət, nəyə baxırsınız? Belə həkimlər də gedib prezidentimizdən şikayət edir. Belə vətəndaşlar da dövlətimizi dağıdan. Dağıdan sənsən. Sənsən, mənəm. Sənsən, bəli. Dəqiq. Qarabağda iştirak eləmişəm. Erməni qohumlarına güllə atmışam. Erməni qohumlarına güllə atmışam. Ha? Niyə çürtmürəm? Haranı çürtmürəm? Kimə əl atmışam? Çürtmürsən, bütün bəndəni yığmışam. Yaxşı eləmişəm, hüququmdur. Hüququmdur. Mənim hüququmdur. Sən vur mənim əlimdən tut telefonu. Sən nə edirsən məmə? Sən kimsən? Yer get. Sənin adın, familiyan nəçidir? Yoxdur, get. Cavabdeh şəxsən. Cavabdeh şəxsən. Polis çağırdınız, gəldi. Çağırdınız. Ay, get ana. Niyə? Niyə? Ay, sən bax, əlini çək. Üstümə gəlmə özlə. Gəlmə. Gəlmə. Bildiyini də danışa bilmədim. Üstümə gəlmə. Nə sən, nəçisən, nə şəxsən? Sən çox gözəl. Hörmətiniz var, o özlə. Hörmətiniz var, gəlin mənim bu uşağımı muayenə eləyin. Polisə şikayətini elə deyirəm, bu kişidən şikayətliyəm. Şikayətliyəm. Gəlsin, yoxlasın sən. Gəl, muayenə. Sən ged ayna. Cavab deyək şəxsən, gəl. Ha,
Qardaş, polisiniz. Mən bu valideynim, mən bu uşağım gəlin spirtdən keçirdi. Həm oğlum, bunu gəlsin. Asaq qalın. Gəlin. Gəlin keçirdin. Keçirtməliyəm. Bəli, bəli. Hüququmdur. Hüququmdur. Get polisə, şikayət edin. Polis gəlib, polis gəlib. Apar, gedin o polisin şərəfi. Mən maşını saxlayıb gəlmişəm, o da maşını da götürür. Olsam mənə söndür.